May beynəlxalq ifadə azadlığı günüdür. Bununla bağlı Dala Gənclər Hərəkatı olaraq biz belə qərara gəldik ki, Azərbaycanda azlıqda olan ifadə azadlığına görə biz ağzımıza Azərbaycan bayrağını yapışdıraq və yürüş keçirdək. Buna məqsəd odur ki, bizim ifadə azadlığımızı qaytarır. Biz öz azad sözümüzü deyə bilərik və bugün də beynəlxalq bir gündür. Biz də bunu bu tip qeyd etmək istədik bu qədər.